gün ərzində məşət tullantılarını onlar üçün ayrılan konteynerlərə atırıq. Ancaq bəzi tullantılar var ki, onların bura atılması ağır fəsadlara ciddi təhlükə gətirib çıxara bilər. İnsan sağlamlığı və ətraf mühit üçün olduqca zərərli olan tibbi tullantılar məhz bu qəbildəndir. Tibbi tullantı nədir və hansı təhlükəni yaradır? Fəaliyyət növündən asılı olmayaraq tibb müəssisəsinin də əmələ gələn tullantılar tibbi tullantılar sayılır. Tibbi tullantılar həm insan sağlamlığına, həm də ətraf mühitə zərərləri vardır. Tibbi tullantıların tərkibində kimyəvi maddələr, infeksiyalar mövcuddur və beləliklə bu təhlükə infeksiya həm insanlara, həm ətraf mühitə təsir edə bilir. Tibbi tullantıların qruplaşdırılmasına gəlincə, Səhiyyə Nazirinin protokoluna əsasən 4 sinifə bölünür. A sinif məişət tullantıları, B, C sinif təhlükəli və xüsusi təhlükəli tullantılar və D sinif sənaye tullantılardır, burada olmur. Nadir hallarda olanda biz onu sanepidem stansiya təhvil veririk. Və deşici, kəsici və deşici tullantılar isə, məsələn, iynə, şpriç və yaxud da skalpel, onlar isə belə qutu, hansı ki sərt qutulardan ibarətdir bir dəfəlik. Kəsici və deşici tibbi ləvazimatları çıxmaq şərti ilə xəstəyə toxunan digər tibbi ləvazimatlar B və C sinifinə aid olan tibbi qablara tullanılır. Tibb müəssisələrində yığılan bütün tullantılar sonda xüsusi soyuduculara yığılır və bu işlə məşğul olan şirkətlər tərəfindən zərərsizləşdirilir. Müvafiq çeşidlənmədən sonra isə sonda yanma və zərərsizləşdirmə prosesi həyata keçirilir. Mütəxəssislər isə bildirir ki, tibbi tullantılar 900 dərəcədə yandırılmalıdır. Tibbi tullantıların axar sulara qarışmaması üçün də bu sahəyə ciddi nəzarət olunmalıdır. Nazirlik tərəfindən tibbi tullantı idarə edilməsi sisteminin təkmilləşdirilməsi istiqamətində aidiyyatlı qurumlarla, o cümlənin təbiblə sıx əməkdaşlıq edilir. Həmçinin xəstəxanalarda müvafiq qanunvericinin tələblərinə uyğun tullantıların təhlükəsiz idarə edilməsi məqsədilə mütəmadi monitorinqlər həyata keçirilir. Lakin keçirilən monitorinqlər zamanı tibbi tullantıların idarə edilməsinin qanunvericinin tələblərinin pozulması faktları aşkar edildikdə çatışmalardan aradan qaldırılmasının ilk növbədə onlara müvafiq göstərişlər verilir. Əgər bu halda heç bir yerinə yetirilmirsə, onda təbii ki, inzibati tədbirlər həyata keçirilir. Mövzu ilə bağlı araşdırma apararkən o da məlum oldu ki, tibbi tullantılarla mövcud qanunvericilikdə dəyişikliklər nəzərdə tutulub. Tibb müəssisəsində tibbi tullantılarla birbaşa məşğul olan şəxs müəssisə rəhbərliyi tərəfindən təyin olunmalıdır. Tələblərdə də hal-hazırda müəyyən dəyişikliklər nəzərdə tutulub. Respublika Gigiyena Epidemiya Mərkəzi tərəfindən həmin normativ sənədə öz təkliflərini vermiş, yeni layihə hazırlanmış və Səhiyyə Nazirliyinə təqdim olunmuşdur. Səhiyyə Nazirliyi tərəfindən o həmin yeni sənədin, yəni dəyişikliklə əlavələrlə birgə müvafiq dövlət qurumlarına razılaşdırıldıqdan sonra həmin normativ sənəd qüvvəyə minəcəkdir. Hər birimizin evindəki köhnə istifadə olunmayan tibbi ləvazimatlar, dərmanlar da tibbi tullantı hesab edilir. Ev şəraitində yaranan tibbi tullantıları məşət tullantıları ilə qarışdırmayıb, ən yaxın tibb müəssisələrinə təhvil vermək lazımdır. Aşən Cümşüdova, Qəhrəman Məmmədov, Nuran Ələkbərli, ASTV Xəbər.